Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin aprelin 18-də Salyan şəhərində Azərbaycan televiziyasına verdiyi müsahibə separatçıları sözün əsl mənasında qorxuya salıb. Rejim faktiki olaraq Bakının atacağı addımlardan narahatdır və bu istiqamətdə qərb mediasında yalan, əsassız dezinformasiyalar tirajlayır. Bundan başqa separatçılar Rusiya və Ermənistandan kömək istəyirlər. Maraqlıdır, Azərbaycan Prezidentinin çıxışından qorxuya düşən separatçılar daha hansı addımlar ata bilər? Rəsmi İravan bu istiqamətdə onlara dəstək verə bilər. Biqaz xəbər verir ki, Global Info Azad danışan politolog Asif Nərimanlı deyib ki, İlham Əliyevin aprelin 18-də verdiyi müsahibə bir çox baxımdan diqqət çəkdi. Xüsusilə onun separatçılara açıq xəbərdarlıq etməsi mühüm məqam idi. Bu xəbərdarlığın separatçılar nəzdində ciddi qorxu yaratdığını demək olar. Məsələ ondadır ki, separatçılar bütün aspektlərdən yollarının bağlandığını və küncə sıxıldıqlarının fərqindədir. Buna görə də rejim hazırda Bakının atacağı addımları narahatlıqla izləyir. Mənim diqqətimi ən çox çəkən məqam separatçıların Azərbaycan ordusunun mülki erməniləri atəşə tutduğu yalanların tirajlanmaları oldu. Aydın məsələdir ki, belə yalan xəbərlər tirajlanaraq onlar ermənilərə hücum edən Azərbaycanın bayrağı altında yaşamaq təhlükəlidir fikrini yaratmaq istəyirlər. Nəzərə alsaq ki, hazırda Azərbaycan tərəfi ermənilərə qarşı heç bir zorakılığa yol vermir. Əksinə, sabitliyin qorunub saxlanması üçün əlindən gələni edir. O zaman belə çıxır ki, separatçılar yalanlarını beynəlxalq ictimai rəyə sırmaq üçün təxribat törədə bilərlər.